Bismillahirrahmanirrahim. Mehriban ve bağışlayan Allah'ın adıyla. Bildiğimiz kimi bugün biz qanlı yanvar hadisəsinin anım gününə toplaşmışıq. Bir xalq olaraq, bir millet olaraq biz bu günü unutmamalıyıq. Çünki bizim bugün tarixi bir günümüzdür. Məhz 1990-cı il 19 yanvar gecəsi saat 11 radələrində bu qanlı hadisə baş vermiş. Məhz burada uyuyan, burada yatan igid, cəsur qəhrəmanlarımız dünyada uca Rəbbimizin insana bəxş etdiyi ən gözəl və ən şirin nemət olan can nemətindən onlar azadlıq naminə, azadlıq ruhunə öz əziz canlarından keçmiş. Ona görə biz bir xalq olaraq, bir millet olarak her bir vatandaş bu qələbə ve müstəqilliyimizdə bu şehitlerimizi, bu icidlerimizi her an yad etmeli ve onların ruhlarına uca Rəbbimizdən dua diləməlidir. Ve məhz müstəqilliyimizdən 44 günlük bizim zəfər qələbəmizdə biz 28 il, məhz müstəqilliyimizdən 28 il, 44 gün ərzində biz məhz bu igidlərin davamçıları olan igid, cəsur, qəhrəman şəhidlərimizin şücaətini görmüşük və şəhidlər daima yaşayır, şəhidlər ölmür. Çünki onların axan qanı torpağa deyil, xalqın, millətin damarına axır. Məhz onların şücaəti nəticəsində bu böyük qələbə, bu böyük zəfər xalqımıza verilmiş. Uca Rəbbimizdən bütün şəhidlərimizə rəhmət diləyirik və onların atalarına, analarına, doğmalarına səbir diləyirik. Bütün şəhidlərimizə Allah rəhmət eləsin, ruhlarını şad eləsin. Allahümme ğfirhum ve la tuazibuhum ve ec'alil cennete masvahum bin nebiyyil mutla ve aleyh ve bil fatihama salavat. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyake na'budu ve iyyake nestaîn. Ihdinas sıratal mustaqim. Sıratal lezîne en'amta aleyhim ve la mağdûbi aleyhim. Bismillahirrahmanirrahim. Allahu Teala sünnetin. Thank you.